Mənim kızım xərçəng xəstəsidir. Mən özüm kirada qalan adamam. Yoldaşım yoxdur, rəhmətə gedib belə burdan. Rəhmətə gedib ki, mən kirə pulu verə bilmirəm. Mən ana kimi bütün Azərbaycan xalqı mənə köməklik edin. Kanalımıza Maya Orucova müraciət edərək deyir ki, onun qızı Səmiyyə Orucova xərçəng xəstəliyindən əziyyət çəkir və bunun üçün də 9 saat əməliyyat edilib. Lakin yenidən onun əməliyyat edildiyi nahiyədə şiş əmələ gəlib. Maya xanım övladının əməliyyat üçün heç bir maddi vəsaitinin olmadığını, evsiz eşiksiz olduğu üçün isə kirələrdə qaldığını deyir. Gözyaşlı ana üzünü Azərbaycan xalqına tutaraq yardım istəyir. Biz də kanal 13 olaraq inanırıq ki, Maya xanımın fəryad səsini xeyirxah şəxslər eşidib öz yardım əlini uzadacaq. Mən Orucova Maya Zahid qızı, mənim qızım Orucova Səmiyyə Mahir qızı xərçəng xəstəsidir. 9 saat operasiya olub nevrocərrahidə. Yenə həminki şeydə, həminki ocaqda, həminki yerdə şiş əmələ gəlib. Sizdən xahişim var. Mən özüm kirada qalan adamam. Yoldaşım yoxdur, rəhmətə gedib belə burdan. Rəhmətə gedib kirələrdən. Mən kirə pulu verə bilmirəm, uşağa baxa bilmirəm, həkimə apara bilmirəm, çox acanaqlı həyat sürürəm. Yeməyə içməyə çatdıra bilmirəm uşağı. Uşaq deməndə timodal dərmanı içir, amma ki irəliyişi yoxdur, elə gün-günə dala gedir. Sizdən xahiş edim, artıq dərəcədə mənə köməklik göstərin, mənə əl uzadın. Mən ana kimi bütün Azərbaycan xalqı, acılara, qardaşlara da xahiş edirəm ki, mənə köməklik edin.